Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler, tərəzi. Bugün işlere dikkat yetirmek çətin olacaq. Çox güman ki, bir anda bir neçə işi görməli, başqalarının səhvlərini düzeltmeli, çətin vəziyyətdə qalanlara kömək etməli olacaqsınız. Bəzən asan olmayacaq, amma bunu mütləq edə bilərsiniz. Ən çətin anlarda intuisiyanız kömək edəcək. Sizi hər şeydə anlayan və dəstəkləyənlərlə daha çox vaxt keçirməyə çalışın. Məhz belə insanların sayəsində özünüzü inamlı və sakit hiss edəcək, axşama qədər yaxşı əhval-ruhiyyə saxlayacaqsınız. Yaxınlarınızı sevindirmək imkanınız olacaq, bunu əldən verməyəcəksiniz. Əqrəb. Əgər konkret planlarınız varsa, səhər onları həyata keçirməyə çalışın. Bu, günün ən əlverişli hissəsidir, ona görə də boş yerə vaxt itirməmək daha yaxşıdır. Sonradan sizin üçün keçici istəklərə və çoxsaylı vəsvəsələrə tab gətirmək daha da çətinləşəcək. Günün ikinci yarısı əyləncə və yaxşı əhatədə istirahət üçün münasibdir. Bununla belə, hər ikisini həddən artıq aludə olmayın. Əgər bugün xərclərlə bağlı təmkin nümayiş etdirsəniz, sonradan buna görə özünüzü tərifləyəcəksiniz. Ox atan. Davamlı olun və əvvəllər qeyri-mümkün görünən hədəfə nail olacaqsınız. Bugün mürəkkəb məsuliyyətli işlər, təşkilati məsələlərin həlli üçün əlverişli olacaq. Şübhəsiz ki, yalnız hər şeyi özünüz etməli deyilsiniz, həm də başqalarının dəstəyinə bel bağlayın. Səyahətlər uğurlu olacaq, hətta kiçik bir romantik səfər də çox canlı təəssüratlar verəcək. Və bugün bəzi xoş alış-verişlər etmək üçün də münasibdir. Çox pul xərcləməyəcəksiniz, ancaq özünüzü və yaxınlarınızı sevindirəcəksiniz. Oğlaq. Gün çoxlu narahatlıqlar gətirəcək, lakin onların əhəmiyyətli bir hissəsi xoş olacaq. Gözlədiyinizdən daha çox işlər olacaq, tamamilə gözlənilməz, lakin dərhal həllini tələb edən çox maraqlı vəzifələr görünə bilər. Başqaları ilə fikir ayrılıqlarından hamı qaça bilməyəcək, lakin bürcün nümayəndələri özlərini sakit və mehriban aparacaqlar, buna görə də hamı ilə yaxşı münasibət saxlayacaqlar. Alış-verişlərlə bağlı tələsməmək daha yaxşıdır. Burada sərf etmək və əhəmiyyətli bir məbləği boşuna xərcləmək riskiniz var, yaxınlarınızla danışın. Onlar sizə düzgün seçim etməyə kömək edəcək. Dolça. İntuisiya sizə necə hərəkət edəcəyinizi mütləq söyləyəcək. Onun sayəsində qeyri-müəyyən bir vəziyyətdə özünüzü itirməyəcəksiniz, məqsədə ən qısa yolu tapacaqsınız. Uğurlu təsadüflər mümkündür, sizi maraqlı fikirlərə sövq edəcək, tanış hallara fərqli nəzər salmağa kömək edəcək qeyri-adi hadisələr baş verə bilər. Həddindən artıq işləməmək vacibdir. Bugün siz çox şeyə qadirsiniz, amma yenə də hər şeyə qadir deyilsiniz. Odur ki, istirahət etməyi unutmayın. Gücünüzü bərpa etmək, özünüzü daha şən və enerjili hiss etmək üçün hətta qısa bir fasilə də kifayət edəcək. Balıq. Şərait o qədər də uğurlu olmaya bilər, amma əhvalınız yaxşı olacaq və nikbinliyinizi qoruyacaqsınız. Gün yeni işə başlamaq üçün mükəmməldir, necə uğur qazanacağınızı dərhal anlayacaqsınız. Qeyri-adi təkliflər mümkündür. İntuisiyanıza qulaq asın, onlarla razılaşmağa dəyər olub-olmadığını sizə xəbər verəcək. Yaxınlarınızla maliyyə məsələlərini, ümumi əmlakla bağlı planları müzakirə etmək faydalı olacaq. Əvvəllər buna görə bir çox mübahisələr olsa belə, bugün hər kəsin dərhal bəyənəcəyi bir həll yolu tapacaqsınız. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.